Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle çok dadlı, karamelli, ballı bisküvit tortunun reseptini paylaşıram. Başlayıq hazırlama qaydasına. Əvvəl mikserin qabına 9 ədəd yumurta, 200 gram şəkər tozu əlavə edib, mikserdə çox yaxşı ağarıb köpüklənənə qədər qarışdırıram. Yumurta hazır olunca karamel hazırlayıram. Dibi qalın bir qabın içərisinə 100 gram şəkər tozu əlavə edib ocağa yerləşdirirəm. Şəkər tam əriyib karamel halına gəldikdən sonra ocaqdan götürüb üzərinə 150 gram bal əlavə edirəm. Karamelin və balın temperaturaları fərqli olduğuna görə əvvəlcə karamel biraz kristallaşır, sonra üzərinə 1 çay qaşığı soda əlavə edib yenidən ocağa qoyub qarışdırdıqda duru hala gəlir. Narıncı rəngdə köpüklü bir kütlə alınır. Kütləni qaynar-qaynar yumurtanın üzərinə əlavə edib çox qarışdırmadan mikserdən götürürəm. Sonra üzərinə 500 qram unu ələkdən üzərinə az-az əlavə edərək xəmiri asta-asta qarışdırıram. Hazır olan xəmiri 2 hissəyə bölüb, diametri 32-nin 42-yə olan soba listinə pergament kağızı yerləşdirdim. Kağızın üzərinə yayıram. Bisküvitləri əvvəlcədən 170 dərəcə qızdırdığım sobada 9 dəqiqə qədər bişirirəm. Əvvəl birinci listi bişirdim, ikincisini də yayıb hazır qoyub, ikincisini də bişirirəm. Bişən bisküviti qaynarkən təmiz bir pergament kağızının üzərinə yerləşdirib, kənarlardan əyri hissələrini kəsib və ortadan iki hissəyə bölürəm. Krem üçün qabın içərisində otaq temperaturasında yumuşalmış 150 qram kərəyağı əlavə edib biraz qarışdırdıqdan sonra üzərinə 150 qram şəkər kirşanı, 3 yemək qaşığı bal əlavə edib biraz qarışdırıb, sonra üzərinə 450 qram xama əlavə edirəm 30% yağlı. Bu şəkildə yüngül bal dadlı çox gözəl bir krem alındı. Qeyd edin ki, istədiyiniz bişmiş kremlə də hazırlaya bilərsiniz bu tortu. Başlayıram tortu yığmağa. Tortu yığdıqdan sonra soyuducuya qoyuram 10 dəqiqə. O müddətdə üzərinin ovuntusunu hazırlayıram. Kənardan çıxan əyri hissələri sobada biraz qurutdum, blenderin qabında toz halına gətirirəm. Hazırladığım ovuntunu tortun üzərinə bir də kənarlarına səpirəm. Tort hazır oldu. Kəsib içərisində sizlərə göstərmək istəyirəm. Bu şəkildə inanılmaz dadlı, çox gözəl bir tort alındı. Həqiqətən hazırlanmasına dəyər, çox ləzzətli bir tortdur. Mütləq bu resepti sınayın. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.